Fəth eləmək üçün yay çəkib, ox atmağa hacət yox. Könüllərə yol tapıb ürəklərdə ev qurmaq bəs edər. Qənrəb Paşayeva könüllərə yol tapa bilən adamlardan idi. Əməli, qələmi, savabı, savadı ilə qazanmışdı bunları. Uzun illər jurnalist kimi TV-də çalışmış, Milli Məclisdə millət vəkili kimi fəaliyyət göstərmişdi. Hörmət qazanmış, izzət sahibi olmuş, əl uzadana əl, könül verənə ürək qızdırmış. Ürəklərdə taxt qurmuşdu. Yeri boş, əməli xoş, el adamı, yurd adamı, vətən adamı, torpaq adamı. Yerin behişt, məkanın cənnət olsun. Nur içində yat, sevimli və sevgili xatun. Mühim bir kişi dünyasını değiştirende derler ki bir yıldız kaydı. Ben derim ki bir güneş battı. Qənrənin Azərbaycan mədəniyyətinə, Azərbaycan mediasına, Azərbaycanın ictimai siyasi mühitinə verdiyi töhfə sadalana biləcək qədər deyil. Məsələn, mən şəxsənlə fikirləşirəm ki, Qənrə elə göstəricilər gətirdi ki, həm parlament qanunvericiliyinə, həm mediaya, həm ictimai siyasi mühitə, Azərbaycan qadınının, Azərbaycan anasının, Azərbaycan xanımının əxlaq göstəricilərinə elə duyğusal, təhtəşür informasiyaları verdi ki, məsələn, mən dünən bu hadisə ilə bağlı paylaşım elədim və orada belə bir cümlə yazdım ki, Qənrə Paşayeva ana ola bilmədi. Yəni, ana vətən ola bilmədi, amma biz onu bacı vətən kimi itirdik. Hamımızın başı sağ olsun. Allah onu xeyr-xeyrlik üçün yaratmışdı. Bir işıq parçası kimi gəzirdi Azərbaycanda, Türkiyədə, Türk dünyasında, dünyanın müxtəlif yerlərində. Gəzdiklərini də yazırdı. Həm də Qənrə, həm də yaxşı qələmi olan köhnə jurnalist idi. Mən onun gənclik illərindən, jurnalistlik dövründən tanıyırdım. Və heç xarakterini dəyişmədi. Jurnalist olanda da, millət vəkili olanda da. Qənrə Hanım'ın kaybedişimiz gerçekten de büyük bir acıya neden oldu. Bu sadece Azerbaycan'da değil, Türkiye'de de derin bir hüzün bıraktı ardında giderken. Ve Türkiye için Qənrə Hanım'ın çok ayrı bir yeri vardır. Belki Azerbaycan'da bu kadar tanınmasına rağmen Türkiye'de herhangi bir taşra vilayetinde de tanınır mı diye sorarsanız eğer, bugün Hakkari'den Edirne'ye, Kars'tan Muğla'ya kadar Qənrə Hanım'ın uğramadığı bir memleket, uğramadığı bir belde olmadı. Qənrə Hanım xaricdə yüksək tribunalardan Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırırdı. Qənrə Hanım hərbi hissələrdə olub əskərlərlə görüşürdü. Qənrə Hanım parlamentdə insanları narahat edən məsələləri qaldırdı. Bəzən hansısa bir insanın problemini parlamentdə qaldırıb onu müdafiə etməyə bacarırdı. Seçicilərlə tez-tez görüşürdü. Mətbuatla çox sıx bağlı idi. Sədri olduğu Mədəniyyət Komitəsinin nüfuzunu çox qaldırdı. Mədəniyyətlə bağlı bir çox məsələləri işıqlandıra bildi. Onun Azərbaycan üçün verdiyi savaşı, Qarabağ üçün verdiyi, Türk dünyası üçün verdiyi savaşı ağır bir itkidir. Yəni heyf millətdən getdi, vətəndən getdi, Türk dünyasından getdi. O qədər yarımçıq işləri qaldı, o qədər planları, o qədər kitabları Türk dünyasından bağlı, Azərbaycanla bağlı. Biz indi onları necə yığıb yığışdıracağıq, necə bir araya gətirəcəyik, necə kitab eləyəcəyik, necə yayınlayacağıq. Bu da ayrı bir aylarla, illərlə sürəcək bir prosesdir. Allah bizi ruhu qarşısında utandırmasın. Həm mətbuatın simvolu idi, həm də ki, ictimai hərəkatın bir simvolu idi. Yəni, bütün həyatını Azərbaycana həsr etmiş bir insan idi. Həqiqətən, yəni, bizim Azərbaycan xalqı yolunda özünü şəhid elədi. Yəni, şəhidlərimiz cəbhədə, o isə
siyasi tribunallarda. Qənirə xanıma qiddə edirdi ki, ilahi, Ula Öndərin yanında gedir. Kaş onun yanında bizlər də ola bilərdik. Mən bu qədər məhəbbəti çoxdan görməmişdim. İnsana, insanların məhəbbətini. Bu, təbii ki, o qazanmışdı. Və mən Milli Məclisin üzvlərinin hamısını, ziyalılarımıza, ictimaiyyətə xüsusi təşəkkürümü bildirmək istəyirəm ailə adından. Xüsusən bizim prezidentimizə. O prezidentimiz ki, tarixə qızıl hərflərlə yazıldı. Qarabağ məsələsini həll elədi. Görün, nə vəziyyət yarandı ki, bizim hamımız üzü gülür, fəxr eləyirik, sevinirik. Mən birinci vice-prezident Mehriban xanıma xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Mehriban xanım həmişə əlaqə saxladı və göstərişlər verirdi, məsləhətlər verirdi. Bunların hamısı o deməkdir Qənirə xanım həyatda bir ömür yaşadı. O ömrü xalqa, devletimizə həsr elədi. Sözümüzü orada deyək ailəsi. Qənirə xanım sevərlərdən Heydər Məclisinə getməyi rica edir. Biz də fəxr edirik Qənirə xanım. Biz hər zaman Allah rəhmət eləsin.